sualına cavab verir. Buyur Məmməd. Ben Sifət. Sifət. İlqar buyur. Deyli Sifət. Deyli Sifət. Ayda buyur. Say. Say. Mahit buyur. Substantivləşmiş isfət. Substantivləşmiş. İsfət. Yaxşı, sən dediyin kimi yazaq. Baxarım. Temur buyur. Mürəkkəb adla. Mürəkkəb adla. Qısa yazın. Vaxta qənaət eləyək. İsim birləşmələr. İsim birləşmələr. Başqa variant var? Var. Buyur Ömer. Əvəzlik. Əvəzlik. Başqa variant var? Cüvanə buyur. İsimləşmiş sifət. İsimləşmiş sifət. Digər variant. Buyur Cüvanə. Məsləhət. Məsləhət. Məncə bu qədər yetərlidir uşaqlar. Gəlin görək sizin dedikləriniz. Doğrudan da burada var mı? Hansısa bunların içindən, oradakı sözlərlə uyğun gəlir. Baxaq. İsim. Orada da var. Siz isimləşmiş sifət dediniz. Burada da var. Say. Orada da. Burada var say. Burada. Zərf var. Demişdiniz zərf. Mürəkkəb var. Demişdiniz. Bəli var. Feyli sifət. Bəli var idi. Sifət. Var idi. Əvəzlik var? Var. Var. İsmi birləşmə. İsmi birləşmə. Var. Uşaqlar, indi diqqətlə lövqəyə baxın. İsimlə dediniz ki, necə nəcə hansı sualına cavab verə sizin dediyiniz sözlərdir. Doğrudan da sizin dediyiniz sözlərin bəziləri bu sözlərlə üst-üstə düşdü. İndi siz diqqətlə lövqəyə baxın. Bir dənə isim deyin, necə sualına cavab versin. Buyur, gümüş qaşıq. Gümüş qaşıq. Sual ver. Necə qaşıq? Necə qaşıq? Bir dənə say deyin necə sualına cavab verin. Görək olur. Buyur. 11-cilər getdi. Necə nədir hansı? Kimlər getdi? Başqa variant var. Necə nədir hansı sualına cavab verin? Bir dənə say deyin. Yəni, orada hansı suallar daha dəqiqləşdirək? Hansı? Gülhanə buyur. 8-ci sınıf. 8-ci sinif, hansı sinif? İstəsək neçənci sinifdə deyərik, istəsək hansı sinifdə? Zərf deyin bir dənə, necə nədir, hansı dağından birinə cavab verəm. İsmail buyur. Yuxarı mərtəbə. Yuxarı mərtəbə, hansı mərtəbə? Yuxarı mərtəbə. Feyli sifət. Feyli sifət. İlqar buyur. Oxuyan uşaqlar. Oxuyan uşaqlar, hansı uşaqlar? İsmi birləşmə. Fərqi yoxdur, birinci növ siz artıq hamısını keçirsiniz, ikinci növ, üçüncü növ, hansında istəyirsiniz deyil. Bir ismi birləşmə deyə hansı sualına, necə nədir hansı sualına cavab verəm. Fikirləşək. Buyur Seymur. Gözəl ev. Gözəl ev, birinci növ. Burada gözəl sözü necə sualına cavab verir? Birinci növdür. Başqasını deyə bilərsiniz ikinci növ ayət, yaxud da ikinci növ ayət. Asil buyur. Dağın gözəl mənzərəsi. Dağın gözəl mənzərəsi. Nə? Başqa var, necə nədir, hansı sualına cavab verən ikinci növ? Məktəbin direktoru Nağı müəllim. Məktəbin direktoru Nağı müəllim. Hansı Nağı müəllim? Tamamilə doğru. Mürəkkəb ad deyək. Necə nədir, hansı sualına cavab verən? Mürəkkəb ad. Cəhənə buyur. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev. Hansı İlham Əliyev? Azərbaycan Respublikasının prezidenti Doğrudan da uşaqlar, dedikləriniz həqiqətən, yəni lövhədəki sözlərlə uyğun gəlir. Ona görə də bugünkü mövzumuz, yəni sizin dediklərinizə əsaslanaraq mövzumuza deyək, bugünkü mövzumuz təyindir. Təyin, necə nədir, hansı sualına cavab verən, isim və ya isimləşmiş sözləri ifadə edək, ikinci dərəcəli cümlə üzvüdür. Uşaqlar, lövhədə hər bir qrupun özünün tapışırığı var. Vaxta qənaət eləmək üçün lövhədə yazmışam. Kitablarınızı atın. Hər qrupun öz tapşırığı var. Birinci qrup, əlaçı qrupu çalışma 8 işləyir. İkinci qrupu çalışma 11, oxumuş qrupu da çalışma 12.
Sağlıklı 11 bileğe tam sülöpede bak. Bak şerhte löpede de var şaplar. Kitaplarımızda da şerhte var. Bunun için şaplar size bas bilir. Lili adında bir kız yaşıyordu. Ne edirdi? Yaşıyordu. Kim? Kız. Necə kız? Hansı kız? Lili adında. Neyle ifade olunur? Hansı isimle ifade olunur? Sifatla mı? Sayla mı? Yani ifade vasitəsini tapmayacağız. Eyv yok. Diğer gruplardan kimsə deyə bilər Lili adında kızın. İsimdi. Lili adı. İsmi bir yok. İsmi bir yani ifade olur. İkinci növ təsir güzel bir kız. Güzel bir. Qəbilə başçısının da güzel bir kızı var. Var idi. Ne var idi? Güzel bir kızı. Her gün oğlanı da. Qəbilə başçısının kızı. Bu neçənci növ uşaqlar? Üçüncü növün arasında söz daxil ola bilərdi. Üçüncü növ bütöv təhlil olunurdu. Ayrı-ayrılıqda. Bütöv. Hariye söz girse de bütöv götürülürdü. Ona göre ona minus koyurum. Çünkü o hamısı birlikte gelir. Evveler Rafiqa olan bu kız var. Hansı kız var evveler? Rafiqa olan bu kız var. Bu neyle ifade olun Metxan? Yazmamışsınız. Siz ifade vasitelerini yazmamışsınız. Sadece təyinler tapmışsınız. Aha sonra? Ciddi ədavət. Necə ədavət? Ciddi ədavət. Davasız bir gün vəli keçmir. Necə gün? Davasız bir gün. Siz bunları tapmışsınız. Aha, ifade vasitələrini yazmamışsınız. Tapşırıqı yarım çalışdırırsınız. İkinci, birinci qrup, çalışma 10. Mənim indiyə kim verdiyim zəhəri? Aha. Bu feili sifət tərkibidir. Təmizləyəcək də feili sifətdir. Feili sifət. Sonra əsl zəhər var. Əsl zəhər. Nəyə ifadə olunur? Sifətlə. Sifətlə. Sonra şəfabverici otlar. Bu da sifətlə. Necə otlar? Şəfabverici otlar. Siz bunları tapmışsınız, tamamilə doğrudur. Şəfabverici hansı nitkisəsidir? Birinci. Şəfabverici hansı nitkisəsidir, nitkisəsi kimi? Sual ver. Şəfabverici otlar, necə otlar şəfabverici otlar? Sifət. Aha. Siz bunları tapmışsınız. 11. Biləyən qrupu, çalışma 11. Çalışma 11-də nə deyildi? Yenə təyinləri tapıb ifadə vasitələrini göstərir. Birinci cümlədə 230 min misyardan ibarət olan. Nəylə ifadə olunur? Feili sifətlə. Feili sifətlə. Təkcə feili sifətlə. Tərkibi. Tərkibi. Aha. İkinci cümlədə 16-cı əsrin Azərbaycan şairi. Nəylə ifadə olunur? Azərbaycan şairi. İkinci növ təyin söz birləşməsi. 16-cı əsrin Azərbaycan şairi. 1955-ci ildə Hindistanı ezam olunmuş. Nəylə ifadə olunur? Feili sifətlə. Feili sifət tərkibidir. Mən dördüncü növdə Bəxtiyar nəsli götürmüşük. Nəylə ifadə olunur? Birinci növ təhsil. Bəxtiyar nəsli birinci. Bəxtiyar da özü hansıdır? Hansı hissəsidir? Sifət. Sifət. Çalışma, ayda belə baxaq, oxumuş qrupu çalışma 12. 12-də mətndə təyinləri tapırdıq, ifadə vasitələri. Hamımızın tapşırıqını demək olar ki, şərt eynidir, təyinlər və ifadə vasitələri. Birinci cümlədə nəyi tapmışsınız? Azərbaycan İkbitisi Admiralı. Nəylə? Üçüncü növlə. Peterburqdakı dənsiz məktəb üçüncü növ. Peterburqdakı, dəki, hansı nitq səsi düzəldirdi? Peterburq.
Daki onlar bu sifət düzəldirdi. Feili sifət yox, sifətlə aha. Bir yanmadan sifət. Bir hansını itkisəsidir? Bir, iki, sayla ifadə olunur. Həm yerli sifət. Həm yerlimiz, aha. Qısa biografik, hansı biografik? Bəli, nə ilə ifadə olunub? Qısa hansının itkisəsli sifətdir, biografik sifət. Admiral Naximovun sifət. Admiral hansının itkisəsli uşaqlar? Vəzifə adları, müəllim, rol peşəsidir, isimdir. Orada yəni səhvimiz var, minus qoyarsınız qiymətləndirmədə. Tamamilə doğrudur, keçə bilərsiniz. İşləməmişdir, ifadə vasitələri hansı qrup yazmamışdır? Uşaqlar, indi ikinci tapşırığınız dinlər, musiqilər səslənir, hansısa bir mahnıdan parçalar səslənir. O mahnılara diqqətlə qulaq asırsınız və mahnıdakı təyinləri tapırsınız. Yenə bunun üçün sizə vaxt 5 dəqiqə verilir, 5 dəqiqənin tamamında yazıb verə bilərsiniz, ondan əvvəl də verə bilərsiniz. Vaxt geçsin, başlayaq. Qruplar eşitməsin. Hərə özü yazsın. Digər qruplar variantları eşitməsin. Bu dünya, yerin hər bayram, müqəddəs uşaqlar qoruma deyilir. Ayrılıqdan ayrı düşməli, ah, uzman, hicranı durdur.
görüşürüz.